səhnəyə dəvət olunur Çingiz Sadıxov və Azərbaycan İfaçılıq Məktəbinin layiqli nümayəndəsi. Klassik opera repertuarının və milli musiqimizin gözəl təfsirçisi, ifadəli səsə və yüksək peşəkarlığa malik olan sənətkar, Azərbaycan Respublikasının xalq artisti Azər Zeynalov. Bu iş ve bu naz
eder bir gün bu güzellik. Sana da Oh.
edip beni yola saldın.